Salam, xoş gördük, hörmətli izləyicilər. Bakıxanovda kirayə mənzil istəyənlərə 4 otaqlı göstərəcəm sizə. Bakıxanovda Arzu Şadlıq sarayına yaxındır. 4 otaq Leningrad proyektidir. İki tərəfə də uzun balkonları var. Başlayaq buradan. Zaldır. İçində bəzi əşyalar var. Yəni əşyalı demək olmaz da, yəni istilik hökumətindir. Bax, bu zal hissəsidir. Buradan kuxunya keçid var. Bir də burada bir dənə otaq var. Bu əslində balkondur. Açılıbdır sadəcə, qatılıb evin içinə. Uzun 9 metrlik balkon olur. 4 otaqlarda. Kuxnasıdır. Kuxna mebeli zadı yığılmayıb. Yəni belə, vəziyyət belədir. Göstərirəm tam ətraflı, izahlı. Biləs 5 mərtəbənin 4-cü mərtəbəsidir. 4 otaqdır. Orta təmirdir. Sərgəli evdir. İndi balkonu göstərdim, ondan sonra o bir otağı göstərəcəm sizə. Bax, bu bir tərəfdə 9 metrəlik balkon olur 4 otaqlarda. Bir tərəfdə 6 metrəlik. Həyətidir, bax. Bax, 271 məktəbdir. Görürsünüz, bu məktəbin düz yanıdır. Asan xidmətdir, orada görünür videoda. Məhləsi plaşatkası da yaxşıdır. Paltar asmağa ipi. Bu da 4-cü otağı. Otaqlar da normaldır, yəni genişliyi zadı. Burada qardırobu var. Belə 4 otaq qiymətdə münasibdir. 500 manat. Bu da qardırobdur. Təmir də səliqəlidir, görürsünüz, yəni. Bu da son üzəli göstərdim sizə. Bu da bayaq göstərdiyim kuxnasıdır. Qiymət də 500 manat. 500 manata verir, Allah xeyir versin. 5-in 4-cü mərtəbəsidir. Maraqlı olanlar əlaqə saxlasın. Bəzi əşyalar var. Demək olar ki, yəni boş kimidir. 500 manat.